Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bura giriş qapısıdır. Aysore marketin arxasında yerləşir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Mənzilimizin ümumi sahəsi 42 kvadrat metrdir. Sonda qiymət deyiləcək. Mənzilimiz əşyalı satılır. Bura mənzilin zal hissəsidir. Mənzilimiz əşyalı satılır. Start qiymət 75 min manat. Qiymətdə razılaşma olacaq. Mərtəbə ikinci mərtəbə, 6 mərtəbəli binanın ikinci mərtəbəsi. Burada mənzilimizin mətbəx hissəsi. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.